Bakıda Qərbi Azərbaycana qayıdışın tarixi, mədəni və hüquqi əsasları mövzusunda beynəlxalq konfrans keçirilib. İmza Sosial İnkişafa Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə keçirilən konfransda dünyanın müxtəlif ölkələrindən tanınmış alimlər, hüquqşünaslar, mədəniyyət xadimləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Konfransın məqsədi Qərbi Azərbaycan ərazilərinə tarixi, mədəni və hüquqi baxışlar əsasında qayıdışın yollarını müzakirə etmək olub. Qərbi Azərbaycan İcmasının İdarə Heyətinin sədri Əziz Ələkbərli çıxışında tədbirin mövzusunun aktuallığına və əhəmiyyətinə toxunub. Bildirib ki, son 200 ildə Qərbi Azərbaycanda yaşayan soydaşlarımıza qarşı Ermənistan tərəfindən deportasiya, soyqırım siyasəti həyata keçirilib. Soydaşlarımız etnik təmizləməyə məruz qalıb. Ermənilər hər tarixi fürsətdə onları doğma yurdlarından qovub çıxarıblar. Əziz Ələkbərli, əcdadlarımızın həmin ərazilərdə yaratdığı mədəni-mənəvi dəyərlərində vandalizmə məruz qaldığını söyləyib. Qeyd edib ki, ermənilər bu ərazilərə gəldikdən sonra oradakı Azərbaycan izlərini yer üzündən silmək siyasəti yürüdüblər. Bizim tarixi abidələrimiz ya erməniləşdirilib, ya da tamamilə məhv edilib. Konfransda çıxış edən Türkiyənin Azərbaycandakı sabiq səfiri, İmza Sosial İnkişafa Dəstək İctimai Birliyinin Türkiyə təmsilçisi Hulusi Kılıç diqqətə çatdırıb ki, Qərbi Azərbaycanda yaşayan 380 mindən çox Azərbaycan türkü zorla evlərindən çıxarılıb, bütün mülkləri müsadirə edilib. Hulusi Kılıç həmçinin qeyd edib ki, ermənilər Azərbaycan torpaqlarındakı tarixi izləri dəyişdiriblər. Bugün dünyada heç kim bu barədə danışmır. Bu azmış kimi hətta Ermənistanı müdafiə edirlər. Biz beynəlxalq ictimaiyyətin diqqətini bu məsələyə yönəltmək istəyirik. Bu konferansın mövzusu Batı Azərbaycana qayıdış. 380 bindən fazla Azərbaycan türkünün zorla evlərindən kovulduğu və mallarına el konulduğu hər kəs tərəfindən bilinməkdədir. Biz bunların evlərinə dönmələrini arzu ediyoruz. Şimdi Karabağ'dan kendi arzularıyla dönen, ayrılan Ermenilerin tekrar Karabağ'a dönmesini arzu ediyorlar. Biz de diyoruz ki 380 bin Azerbaycan Türk'ü evlerinden, yurtlarından edildi. Eğer mevzu geri dönüşse 380 bin Azerbaycan Türk'ünün de evlerine dönmesi gerektiğini söylüyoruz. Aksi təqdirdə bu, belə bir mövzu olabilməz. Tədbir mövzu ətrafında çıxışlarla davam edib. Çıxışlar zamanı Qərbi Azərbaycanın qədim dövrlərdən bəri xalqımızın doğma vətəni olduğunu sübut edən faktlar təqdim edib. Həmçinin Qərbi Azərbaycan ərazilərində Azərbaycanın mədəni irsi və bu irsin qorunması, yenidən canlandırılması yolları müzakirə olunub. Beynəlxalq hüququn normalarına əsaslanaraq Qərbi Azərbaycan ərazilərinə qayıdışın hüquqi aspektləri və bu prosesi həyata keçirmək üçün hüquqi mexanizmlərə diqqət çəkilib. Konfransdan sonra hərbi ekspert Ədalət Verdiyev bildirib ki, Ermənistan həm Azərbaycan, həm də Türkiyəyə qarşı əl çəkməklə yanaşı, Qərbi Azərbaycanlıların doğma torpaqlarına qayıtması məsələsini də öz konstitusiya dəyişikliklərində əks etdirməlidir. Bildiyiniz kimi, bugün Ermənistanın konstitusiyasında Azərbaycana qarşı və Türkiyəyə qarşı soyqırım, Azərbaycana qarşı isə ərazi iddiaları mövcuddur. Belə olan halda Ermənistan tərəfi sülhə töhfə verəcək bu konstitusiya dəyişikliklərini həyata keçirməyə əvəzinə Hindistan və Fransadan silahlar əldə edir. Eyni zamanda da 100 minlərlə Azərbaycanlı vətəndaşın öz doğma yurt yuvalarına qayıdışı barədə bir kəlmə işlətmir. Halbuki bugün keçirilən bu beynəlxalq konfransda da bir çox məqamlara toxunuldu, amma orada mənim eşitmək istədiyim və vurgulamaq istədiyim əsas bir məsələ var ki, Ermənistan bu konstitusiya dəyişikliklərində Qərbi Azərbaycanlıların doğma yurt yuvalarına qayıdışını necə hüquqi baxımdan əsaslandırılacaq. Başqa sözlə desək, Ermənistan həm Qarabağa və həm Türkiyəyə qarşı iddialarından əl çəkməklə bərabər Qərbi Azərbaycanlıların doğma yurt yuvalarına qayıtması məsələsini də öz konstitusiya dəyişikliklərində əks etdirməlidir.